Yüzlərlə sürücü Rusiyaya keçmək üçün növbə gözləyir. Samur gömrük buraxılış məntəqəsində 10 günə yaxındır ki, nəqliyyat vasitələrinin kilometrlərlə uzanan tıxacı yaranıb. Sərhəddə avtomobillərin məhdud sayda buraxılması sürücüləri çətin vəziyyətə salıb. Və səbəb nədir? Problem nə vaxt həll ediləcək? Suallara əməkdaşımız Cəfər Talıb aydınlıq gətirməyə çalışıb. Artıq bir neçə gündür ki, Samuru buraxılış məntəqəsinin qarşısında yük avtomobillərinin uzun növbəsi yaranıb, 2 minə yaxın nəqliyyat vasitəsi Rusiya Federasiyasına keçəcəyini gözləyir. Günlərdir yük avtomobilləri Azərbaycan və Rusiya Federasiyası sərhədində yerləşən Samur gömrük buraxılış məntəqəsindən sərhədi keçə bilmir. Sürücülər 10 günə yaxındır kilometrlərlə uzanan tıxacda qaldıqlarını bildirirlər. Gömrük postundan nəqliyyat vasitələrinin məhdud sayda buraxılması sürücülərə çətinlik yaradır. Onlar daşıdıqları yüklərin xarab olmaq təhlükəsi ilə üzləşdiyini deyirlər. Burada şu anda önümüzdə 1500 tə makın var. Bizim istəyimiz burada bu gömrüklərin çalışması. Rusiya tərəfi çalışmır. Burada arabaların hepsi yıkılmış. Hepsi çok olmuş. Ne yapacağız biz de bilmiyoruz. İstanbul'dan e, Rusya'ya e, Rusya i Novgorod'a gidiyoruz. Altı gün önce e, geldik buraya, sıraya girdik. 6 gündür burada bekliyoruz. 20 gün önce geldim buraya. 20 gün önce iş buradan durmadan geçtim. Menden karşı 1600 maşın var. 10 gündür buradayım. Soyducu iş değil Hələ kül yanacaq var, işləyir. Yanacaq bitəndə nə olacaq bilmirəm. Qeriə qayıdıb yanacaq doldurmaq da mümkün deyil. Kimə müraciət edirik? Gözdəyin, işləyir deyirlər. Bu gün 5-ci gündür yanmışam. Yəni ki, buraxmırlar. Dedilər ki, bu 2000, 2500 maşını nə səbəbdən yanmayıb. Sən də belə durmalasan. Rus 500 maşın bıraksa, əgər Azərbaycan 600 maşın buraxır şhut gərzdən. Rus yericdirir. Məsələ ilə bağlı Dövlət Gömrük Komitəsindən ATV xəbərə bildirildi ki, uzun növbənin yaranmasına səbəb mövsümlə əlaqədar qonşu ölkəyə keçmək istəyən nəqliyyat vasitələrinin sayının artmasıdır. Problemin yaranmasına digər bir səbəb isə qarşı tərəfin nəqliyyat vasitələrini məhdud sayda buraxmasıdır. Samur Gömrük postunun ixtisas nazad xətti ilə yük nəqliyyat vasitələrinin buraxılışında hər hansı bir problem yoxdur qarşı tərəfin buraxılış sayına uyğun olaraq nəqliyyat vasitəsinə keçidi təmin edilir. Hazırda Samur Gömrük Postu büdcələndirilmiş işçi qismində fəaliyyət göstərir və müşahidə olunan sıxlıqdan qaldırılması istiqamətində bütün zərurət adımlar atılır. Həmçinin qeyd edildi ki, hazırda Dövlət Gömrük Komitəsinin aidiyyətli strukturları sərhəd keçmə prosesinin daha da sürətləndirilməsi